Məhəmməd Müsliməllar, ən birincisi təqvalı müamizə çağırıram. Və elhamdülillah biz ə, artıq Ramazan ayının sonundayıq. Artıq bir neçə gün qalıb. Və təbi ki hələ Ramazan bitməyib, ona görə bəzi əməllər qalıb. Və əsas müsəlman nəyə fikir verməli? Nə əsas əməllərdən, qalan əməllərdən? Təbi ki fitrə zəkatıdır. Və həmçinin də bayram namazıdır. Təbii ki, bulan özlərinin də hərəsinin öz ədəbi var, əhkamı var. Və həmçinin də yaddan çıxarma lazım deyil ki, hələ bir neçə gün qalıb. Ona görə zəifləməyə də lazım deyil. Hələ bir tək gecə var. Hətta cüt gecəsi də axırı 10 gecənin ən əfsəl gecəsidir ilərsində. Ona görə qalan günləri də istifadəliyinə. İstifadəli. Amma ə e, fitrə zəkatı ə e, fitrə zəkatı təbii ki vacibdir. Peyğəmbər sallallahu əleyhi və səlləm bu ki fərz edilib hər bir müsəlmana ağlı kəsən, həddi bulaq çatan, və sair vəsər hə e, fərz ondur. Və təbii ki imkanı olan, Allah subhan təala buyurub ki fattəqullahu məстататум. Mənə gücün çatan qədər ibadət elə. Yəni sən gücün çatırsa fitrə zəkatı sən verməlisən səm verməlisən. Və ə, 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 həmçinin qardaşlar əsas fitrədə nəyə fikir vermək lazımdır? Ən birinci vaxtında. Yəni çalışmaq lazımdır ki, fitrə zəkatı bayram namazından sonra çıxarmamaq. Çünki bayram namazından sonra çıxarmaq alimlərin çox rəyi budur ki, sədaqə sayılır. Sədaqə sayılır. Ona görə çalışmaq lazımdır ki, fitrə zəkatını bayram namazından qabaq çıxartmaq. Sadəcə bayram namazı. Səhər olduğuna görə, ola bilər səhər çətin olsun. Heç tanmaz 1 gün, 2 gün, hətta 3 gün qabaq fitrəni çıxardasan. Həmçinin fitrəni çıxardanda nəyə fikir vermək lazımdır? Hər adam başına o kilo düz gəlsin. Məsələn, ən azı 2 kilo yarım olmalıdır. Məsələn, evdə ta ki 4 nəfərdir, deməli 10 kilo. İndi kim istəyir əlavə istəyir 20 kilo çıxartsın, o elə həm də artıq Əsas odur az olmasın. Əsas odur ki, az olmasın və həmçinin fikir verilən məsələlərdə nəyə almaq olar lazımdır. Əsas götürülür yaşadığın yerdə nəyə çox istifadə elirlər onu. Məsələn, tədqiq fitrə zəkağın hikmətlərindən biri budur ki, qardaşlar ə, ə, bayram günü hamı bayram keçirsin. Eləswar imkanı yoxdur, nəsə bişirə bilmir. Fitrə zəkaatı fürsətdir ki məsələn o da bişirsin məsələn onu da evində çörək yesinlər. Və həmin qardaşlar fitrə zəkatı bir də bu məqsəd, bir də bu deyil. Həmin çilik təmizlikdir. İnsan o bir ay tutduğu oruc müddətində əgər eyiblər olubsa nəsə danışığında, baxışında, fikirlərində və sائر, əməllərində o kiçik xətaları fitrə zəkatı yuyur. Necə ki məsələn namazda, namazı bitirən kimi Assalamu alaykum, Allahu as islem alaykum, Allah. Digə istighfarullah, istighfarullah deyirsən. Günah eləmədən kəstəfirullah deyirsən. Sadəcə Allah ilə arasında öz zəifliyi və etiraf edirsən ki, yarabbi mən layiqincə diyanamadım qarşında. Təbii ki, cürbəcü fikirlər gəlir insana. Dünya və s. O elə bir şey ki, yuro kiçik xətaları. Həmçində fitrəz zakatı, orucdurğdu olan o kiçik xətaları yuyur. Və təbii ki, hikmətləri Həmçinin, eee, başqa hikmətlər var fitrə zəkatının, həmçinin insan, yəni insan sədaqə, zəkat, fitrə zəkatı, hürmətlə nəzir, bu cür şeyləri eləyəndə özünə, öz nəfsinə cadd aparırsan qəlbi ilə, çünki mal sevimli şeydir. Bu mala görə insanlar bir-birini öldürür, bu mala görə hər şey eləyir insan. Hər şey ona görə mal sevimlidir. Lakin insan özünə bunu eləyəndə elə bir ki, qəlbininə dünyaya bağlılığı ispat eləyir ki, dünya tam bağlı deyil tam bağlı deyil. O özün tərbiyələndirir insan o zəhmətlə. Həmçinin yoldaşlar faydalanan cəmiyyətdə bərabərliyə gətirib çıxardır. Çünki kasiblər də yeda düşür, imkansızlar yeda düşür. Eee və həmçinin şükür əlamətidir. Ancaq fitrət zəka atının hikmətlərindən də bilirəm budur ki, şükür əlamətidir ki, sən tam bir ay oruç tuta bildin, nəsib oldu bu sənə. Elə adamlar var nəsib olmur onlara. Elə adamlar iflası var ula. Axırınca can yatılar, tutumlu olurlar ocaq bir ay. Həll olmuşdan, Allah hidayət versin onlara. Bu boyda xeyirdən məhrum olublarsən. Və ona görə Allah şükür, fitrəcə hər hansı cürün şükür əlamətidir. Ki bir ay oruç tutmusan, Allah sənin şükürlər olsun. Kasiblaya da salsan. Və həmçinin qardaşlar, həmçinin fitrəcə ki, deməli yaşadığın yerdə əsas nə istifadə elə? Məsələn, bəzi yerlərdə məsələn buğda verirlər. Buğda ne yırsan, buğda tovcuz üçün də, heyvan üçün də. Buğdan, bu buğdanı bu gəlib anvara gəlib buğdanı üüdə, sonra gəlib bu haçana eləcə bunu. Buğda çıxartma lazım deyil. Buğda çalma tovcuz üçün də. Çart un, çart makaron, vermişir, qreçka, bu bucır şeylər. Hətta bəzən nə deyir ki, əgər ət də çıxartma olar, təbii ki O şeylərə üstünlüyü vəcə keç xarab olur. Keç xarab olur. Ki aləd dolansın. Ət versən tez bişirəcək elə ki, amma belə məsələn un versən, makaron vermişərl bu çəkir. Həncənin nə fikirləmi lazımdır? E, hə, kilonu dedik ki, hər adam başına 2 kilo yarım olmalıdır və kimlərə verilir? Cümhur alimlər, yəni alimlərin çoxusu deyir ki, zəkat ki, kimlərə verilir? 8 kısım insan Tövbe suresinin 60. ayesinde kimlere ki zekat verilir, fitre zekatı da onlara düşür. Yani 8 kısım insan. Tövbe 60. Yani hulasa ihtiyaclı. Hulasa ihtiyaclı. Ve hepsinin çalışma lazım düzdür. Kafire fitre zekatı vermiyorlar yoksa yok. Fitre zekatı vermesin yaşlıdır. Müslümana ver. Müslümana cahili vermiyorlar ama kafire vermir. Kafirə sədaqə vermək olar. Ehtiyac olsa, Zəni, köməkli eləmək olar. Lakin nə məqsədlə ki, İslam'a gəlsin deyə o məqsədlə vermək olar. Hərstləndirmək, fikirlərin müsəlmanlara qarşı dəyişmək. Çünki xəbərlər göstərir ki, ancaq müsəlmanlar öldürülürlər, baş kəsilirlər. Birdən görürsən ki, bir dənə müsəlmansa kafirə hörmət eləyir, kafir qalub beləncə, kafiri görmə baxır. Kafiri görkən üçün müsəlman baş kəsəndir. Artıq oturub, otudurublar onun beyninə belə qorxubla. Görəndə müsəlmandan bu addımı fikirlər dəyişir təbi. E, yəni bu əsasən də fitrə şəkətən ayr qardaşlar. Yəni bu əsas budur və hər adam başını düşür evdə. Hətta kim oruç tutmuyubsa məsə, çıxartsın. Məsələn üzürlü olub, məsəl çıxartsın. Hətta alana vətəndə uşaq varsa ondan da çıxartmaq olar. Olar. Yəni çıxalmasa da olar. Yəni kim istəsə Ana bətni olan uşağın uşağından da çıxarsın, çıxarda bilər. Və əsas bu, bu fitrə zəkatına aid olan məsələlərdən məbuddur. Sonra həmçinin qardaşlar, təyin ki bayram namazı gəlir. Bayram namazına da aid olan bəzi məsələlər qeydli. Ən birinci hökmü bayram namazının hökmü qardaşlar, alimlər düzəyi ihtilaf ediblər bu məsələdə. Bayram namazı barədə. Yəni bəzi alimlər deyiblər ki, fərzdir Əbu Hanifa və Əhməd bir rivayətdə onlar qeyd edirlər ki, ə bayram namazı daha doğrusu vacibdir. Hətta bu rəyi İbn Teymiyə bin Keyyim və Şeyx Sadi bin Bas Useymin rahmehumullah onlar da götürüblər ki, bayram namazı vacibdir. Təbii ki, vacibdir ümumi cəmaata, xüsusən kişilərə. Xüsusən kişilərə. Və dəlil də nədir? Dəlilləri? Dəlilləri çünki peyğəmbər deyillər ki, peyğəmbər sallallahu əleyhi və səlləm əmr edib ki, qadınları da aparın bu namaza. Amma ümuməsə qadınlara vacib deyil məscidə gəlmək. Ümumi cəmaət yerə gəlmək vacib deyil qadınlara. Peyğəmbər sallallar səndir ki, qadının ən əfsel namazı evində qıldığı namazdır. Amma bayranın ağzına Peyğəmbər sallallar səndir deyib ki, əmr edibsə, budur bu dəlildir ki, bayranın ağzı vacibdir. Belə deyiblər. Və həncə qardaşlar <coughs> vaxtı, bayranın ağzı vaxtı səhər qılınır. Duhan namazının vaxtıdır. Yəni sübhdən sonra bir müddət ki keçir, ta gün çıxır, gün artıq müəyyən bir qədər qalxdıqdan sonra duha namazı girən vaxtı və o vaxtda bayram namazı gedir. Ümumiyyətlə səhər qılınır bayram namazı. Və necə ki cümhur alimlər də bu rəydədir. Və həmçinin qardaşlar, deməli fitrə fitr bayramına gedəndə bayram namazına Ramazan günü həmçinin mühümdür ki nəsə yeyesən <coughs> Bəzilədi ki 12-yə. Çünki bəziləndə nəsə 12-yə can dəmişəy. Yəni 12-də danq, hər şey sınır, hər şey olur. 12-yə can suvurmaq, alma çinmək olmaz, nə bilmim nə. Yo. Əksinə fitrə bayramında orucluq bayramdır. Bayram nazil gələndə nəsə yeməyə sən bildirməsin ki, sən orucdasansan. Çünki bayram günü oruç tutmaq haramdır. İki gün ildə oruç tutmaq haramdır. O ne Bayram günleri. Ramazan bayramında bir gün, e, Kurban bayramında dört gün. Çünkü Kurban bayramında bayramın özü bir gün, üç günde ayamı ı Teşrik deyirlər. eyyam Teşrik. Kurban bayramında. Bayramdan sonra üç gün əlavə. O günler tutma. Ama başka günler uç tutma Allah'ım. Aydınlığı. Onun görə e, izhar elemezsek sən oruç deyilsən. Və sadəcə yaxşıdır nəyə üstünlük verməyə, xurmayaq. Xurmanan bir şey xurmana yiyə, özünə çalış. Yəni sünnədir, yaxşı olar, müstəhəbdir ki, tək, nə? məsələn, ya bir dənə, ya üç dənə, ya beş dənə. Hə. Yəni tək olsun. Cüt olmasın. Ya yəni, düz deyək, cüt olsa bir şey olmayacaq, ancaq sünnə də gəlibsə elə bunu. Elə bu çətin deyil ki. Və həmçinin qardaşlar, <coughs> həmçinin ə e, bayrama aid olan eee e, deməli məsələlərdən həmçinin eee təkbir təkbir gətirmək təkbirə təbii ki bizdə indi bu yas, yası yasn şey yasta 40-da Quran xətim olandan sonra bu zikir elirlər amma bu zikir bayram üçün gəlib. O da Allahu ekber Allahu ekbar, la ilaha illa Allah və Allahu ekbar, Allahu ekbar və lilləlham. Bizdə məlullar bunu oğlan bitdən sonra zikirlər amma yo əslində bir dədir. Yani bu bayramın adına günü deyilir. Lakin nə vaxtdan başlayır? Elə ki elan olduğu çə bayram necəsidir onun axşamından. Onun axşamından. Məsələn bizdə elan olub ki 26-sidir. Deməli 25-i məğribdən sonra bu zikri çox elə. Allahu əkbar, Allahu əkbar, la ilaha illallah, vallahu əkbar, Allahu əkbar billahi hamd. Və bu zikri Yaxşı, nə vaxt acan olur, ta bayram namazın acan. Eləcə bayram axşamı da gələndə bu zikir elə. Və məscid yaxındsa yaxşı da ayaqla gedəsən. Uzaqdırsa aydındır maşınla. Və yaxşıdır gedəndə də qaydanda başqa yolla gəlmək. Hikmət ondadır ki, adamları çox görəsən, başqa adamları da görəsən, bayramlaşasan, hikmət bundadır. Bu bayramdır. Və həmin qardaşlar yəni e, e, deməli e, Bayram nazanədə olan məsələlərdən yaxşı təmiz paltar geyinmək, gözəl geyinmək. Ümumiyyətlə müsəlman həm gözəl geyinməlidir. Müsəlmandan gözəl iyy gəlməlidir. Gözəl iyy gəlməlidir. Ona görə peyğəmbər sallallarsa hətta misvak, yəni ağzı da nazədə tutub ona görə misvaklanırdı. Yəni müsəlmandan həm ağzında, ümumiyyətlə gözəl gəlməlidir. Xüsusən də bayram günləri. Xüsusən də bayram günləri. Və həmçinin qardaşlar, e, bayrama aid olan eee Deməli, məsələlərdən müsafirə təbii ki, bayran namazı fəvacib deyil. Bir adam müsafirdir, gedə bilməsə, eyb etməz. Və ya kimsə yatıb qalsa, kimsə çatdıra bilməsə, eyb etməz. Eyb etməz, yəni evdə qılmasın, lazım deyil. Və həmçinin, həmçinin xutbə namazla, bayran namazına aid olan məsələlərdən xutbə var. Xutbə namazdan sonradır. Para namazı deməli 2 rükətdir. Adi sünnət namazına fərqi nədir? Sadəcə 1-ci təkbirdən sonra Allahu əkbər deyirsən 7 dəfə. Yəni əsas təkbirdlə 8 çıxır. 2-ci rükətdə qalxanda Allahu əkbər deyib 5 dəfə eləyirsən təkbir. Və təkbirlədə əlləri qaldır. Qaldır. Allahu əkbər. Ələvəla. Allahu əkbər, ələvəla. Belə. Hə. Amma qardaş rükü hüquu səcdə 2 rükətli. O adi sünnət namazından heç bir fərq yoxdur. Sadəcə namazdan sonra xutbə var. Hə namazdan sonra xutbə var. Ona görə namazı qılan kimi dərhal qalxma. Ola bilər imam xutbə versin, qısa bir xutbə, imam da uzatmasın. Qısa bir xutbə versin və salam. Və həmin qardaşlar bayrama aid olan yenə bəzi məsələlər təbii ki, qeyd edilir. Hamsının yox. Həmin onu da bilin ki, bayram namazından sonra dimiyorlar Allah kabul eylesin bizden ve sizden. Ha, bu da dimiyorlar. Her namazdan sonra lazım diyor. Ama bayram namazında sonra e, deyə Allah kabul eylesin sizden ve bizden. Allah kabul etsin Bu sözü dimiyorlar. Bayram namazından sonra bayramlaşma bak belə olar. esas budur kardeşler. Ee, e, çalış bu əməlləri də qalıb, bunlar da riayət elə, fikir ver və elhamdullah bununla belə bitirəcəyik biz Ramazana inşallah. Allah Subhanahu taala bizə nəsib eləsin bunu. Allah Subhanahu taala bizdən qəbul etsin bu ibadəti. Allah müsəlmanlara kömək olsun. Aqulu azəvəstəğfirullah li vələkum və lisai iləl müsəlmin min kul dam istəğfiru innəhu huval gəfurur rəhim.